Anın mərasimində Həsən Dəmirçinin ailə üzvləri, Güney Azərbaycanlı mədəniyyət xadimləri və mədəni fəallar iştirak edib. Çıxışçılar onun fəaliyyətlərindən danışıb, Azərbaycan mədəniyyəti ilə bağlı əməyini yüksək qiymətləndiriblər. Şair, musiqiçi və milli mədəni fəal Həsən Dəmirçi Azərbaycan türklərinin milli kimliyi və ana dili uğrunda apardığı mübarizəyə görə el arasında Həsən Azərbaycan kimi tanınırdı. Həsən Dəmirçi Azərbaycan mədəniyyəti uğrunda apardığı fəaliyyətlərə görə dəfələrlə həbs edilib. O, 23 iyun 2018-ci ildə müalicə olunduğu Ali Nəsəb xəstəxanasında 77 yaşında dünyasını dəyişib.